Salam dəyərli izləyicilər. 26 fevral 2023-cü ildə Nömrə 1 Tədris Mərkəzinin 11-ci siniflər üçün buraxılış sınağı keçirilib. Həmin sınağın izahına baxacağıq. Sualların izahını verəcəm. E, Sualların PDF-ini öz kanalda yerləşdirəcəm, Telegram kanalında. Linkin video aşağısına qoyacam, oradan kəssit edib istifadə eləyə bilərsiz. Keçid edib birinci suala. Deyir ki, ölçülər nisbəti 1 11 olan qonşu bucaqların kiçik olanının dərəcə ölçüsünü 10% artırsaq neçə dərəcəli bucaq əmələ gələr? Əvvəlcə biz bucağı tapaq. Bilirəm ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Birin 11-ində 11-ə nisbətdirsə, birinə k deyirəm, digərinə 11k deyirəm, bərabər eləyirəm 180-a. 12k = 180 olarsa, k bərabər də aydın məsələdir, ki, 15 olacaq. Elə kiçik bucağa k dediyimizə görə bucağımız oldu 15. 15-ə 10% artırsam, 15-in 10%-ni tapıb da üzərinə gələ bilərik. Amma mən e, birbaşa 110%-ni tapıb bölərəm 100-ə. Bununla bu ixtisar gələcək. 15-i də 11-ə vuran deyəcək 165 / 10, o da deyəcək 16.5. Yəni C bəndidir. 32. Modulda 2x - 3-ün üzərində x = 1. Tənliyin köklərinin cəmini soruşur. 3 dənə halım var, 1. Əgər x0 olsa, İstənilən ifadənin qüvvəti 0-a bərabər. Deməli x olacaq 0. 2-ci hal. Əgər modulun 1 olsa, istənilən 1-in istənilən qüvvəti elə 1-ə bərabərdir. Onda 2x - 3 = 1, 2x = 4, x = 2. 3. Ə e, bir də modulun içi -1 olsa, -1-in modulu da 1 olduğuna görə 1-in də qüvvəti istənilən qüvvəti 1 olduğuna görə bir dəfə də 2x - 3-ü -1-ə bərabər eləyirəm. 0.2x = 2, x də bərabərdir 1. 3 dənə köküm var. Bunların cəmini soruşur. 0 + 2 + 1 oldu 3 b bənd. 33. Ədədi silsilədə a13 = 8 olarsa S25-i tap. Bax a13 = a1 + 12d-yə. Bu da bərabərdir 8. İndi yə bunu açaq. S25 = a1 + ə hətta cavab lazımdır. 2a1 + 24 də n - 1-dən 25-də -1, de. 25 de 1 çıxıram, qalır d. bölünsün 2 vurulsun 25 bərabər. Hər tərəfini 2-yə bölsəm bu ifadənin yəni məxrəcinə bölsəm də qalacaq a1 + 12d vurulsun 25. a1 + 12d də baxın burdadır 8-dir. Olacaq 8 * 25 = 200 d bənd. 34 30 kilometr sürətlə hərəkət edən kater çayın axınının əksi istiqamətində 3 saat ərzində getdiyi yolu daha doğrusu qət etdiyi məsafəni 2 saatda geri qayıdıb. Çayın axma sürətini tam. Baxın, qət etdiyi məsafəni geri qayıdıb. Yəni ən yol gedib. Ən yol gedibsə, onda bunların əssləri bərabərdir. S = İndi çayın axınına qarşı gedəndə sürəti azalır. K-nin sürətinə deyəram x. Sürəti azalır deyə daha çox zaman sərf edir. Onda olacaq v vurulsun t dədadır. Gidilən yolumuz v-miz olacaq 30 - x, çünki sürət azalır, vurulsun 3. Eyni yolu digər e, istiqamətində gedəcək. Çayın axını istiqamətində gedəcək. Onda onda v vurulsun t-dir. Yenə v-miz yenə olacaq. Bu dəfə 30 + x olacaq, vur 2 olacaq. Bəli. Bunlar əssər bir-birinə bərabərdirsə, bunları bərabərləşdirirəm. 30 - x = 30 + x vur üçün. 90 - 3x = 60 + 2x. 3x-i bu tərəfə, 60-ı da bu tərəfə keçirərəm. 5x = 90 - 60 30. x də bərabərdir 6. Yəni a bənd. 30 5. Çevrə xaricinə çəkilmiş bərabəryanlı trapesiyada BH Perpendikulyar da AD-yə AH 15-dir. AH 15-dir, BH da 20-dir. İndi proorta əyininə görə 15 20 vuranda taparam 25. Bərabər yanlı olduğuna görə bura da oldu 25. Və bunun daxilinə çevrəcəkilib bax. Daxilinə çevrəcəkilibsə qarşı tərəflərin cəmi bərabər olmalıdır. Bura 25, bura 25, 50-dirsə bu tərəflə bu tərəfin də cəmi 50 olmalıdır. Onda toplamda 50 + 50 Olduna 100 B bənd 36 ifadəsinin qiymətini soruşur bizdən. Baxın, loqarifma 3 əsasdan, loqarifma 5 əsasdan, loqarifma 2 əsasında 32-ni yazaram 2 üstü 5. 2 üstü 5. Bu 5 gələr bax bura qarşıya. Belə də bərabər olacaq loqarifma 3 əsasdan, loqarifma 5 əsasdan 5 gəldi axı bura. Loqarifm əsasdan necə 1 elə qaldı bu? E, loqarifm 5 əsasdan 1/5 dağ. Onda oldu loqarifm 3 əsasdan 1. 3 əsasdan 1 nəyə bərabər? Təbii ki 3 üs 0 1-ə bərabərdir. Deməli cavab oldu e bəndi. 37. Katetləri 5 və 12 olan düzbucaqlı üçbucağın kiçik katet ətrafında fırlanmasından alınan fiqurun yan səthinin sah sahəsini tapın. Bax düzbucaqlı üçbucaq çəkdim. Kiçik katet deyirsə bir də dəqiqə. Va bizim düzbucağımız, üçbucağımız. Kiçik katet ətrafında fırlanırsa, hətta biz şəkli biraz belə çəkək. Bax, kiçik qatəd ətrafında fırlanırsa belə olacaq. Kiçik kateti 5-dir. Bunun ətrafında fırlanırsa, bax belə bir çevrəmiz olacaq. Bax, belə bir konusumuz yaranacaq. Bunun e, yan səthinin sahəsini soruş. Aydın məsələ, ki, kiçik katet 5-dirsə, Bunun bu tərəfi radius olacaq 12. 5 12dirsə onda şey doğranı da olacaq 13. Yan səthinin sahəsi də pi r er, l idi. Pi vurulsun. Rimiz 12-dir. Limizdə 13 bərabərdir. 12-ni 13-ə 12 vurduqda 156 pi. D bəndidir. 38. Perimetri bir də düzbucağı çəkək. Bura a-dır, bura b olsa, perimetri nəyə bərabərdir? 2a plus p = 28. Üçbucağın tərəfləri 3-ün 4-ə nisbətindədir. Onda mən a-ya deyirəm 3k, b-yə deyirəm 4k. Onda a + b = 14. Hər tərəfi 2-yə böldüm. A-nın yerinə 3k, b-nin yerinə 4k yazanda olacaq 7k. 7k = 14. k də bərabərdir 2. k 2-yə yatırb yazaram yerinə. 3 * 2-yə vurdum. 6. 4-ü 2-yə vurduğum 8. Deməli tərəfləri 6 və 8 imiş. Onda bunun diaqonalını çəkdim. 6 8 də bura nə olacaq? 10. Diaqonalın yarısı da xarici çəkmə çevrən radiusudur. Yəni 5. 10-un yarısı 5. 39. Kompleks ədədin ən kiçiyi müsbət arqumentə soruşur. Z bərabərdir -√3 + i e deyil. Bu 1 vurulsun i e deməkdir də. Yəni 1-ə vuranda elə i e eləyəcək. İndi baxaq. Əvvəlcə argumenti tapmalıyam. E, daha doğrusu r-in taparam modun. modunu. Modunu tapsam nə olacaq? Hətta heç modunu tapmaq lazım deyil, qramat şəklində göstərmir yoxdur. Deməli, argument z bərabərdir alfaya. Alfam da bərabər. Arktangens arktangens b bölünsün a, yəni 1 bölünsün kök altında 3 mənfi. Bu da bərabərdir. Tangens bir bölünsün kök altında 3'ü e, demeli alır sinus 30 derecede. 30 derece. Yani pi bölü 6 aldı. Pi bölü 6 aldı. Ama fikir verin. Bizde A 1 deyip B mənfi 1 deyip. Yani burada düşür. Gəlib düşür. Demeli A 1 deyip B mənfi 1 deyip. Daha doğrusu A 1 değil. B 1 deyip A mənfi Bir buradı, kök atdı üstdə mənfi tutdaq ki, bura. Gəldi düşdü ikinci rübə. İkinci rübə düşdüyünə görə, ikinci rübə düşdüyünə görə bizim arqumentimiz necə təbldə? P - alfa. Yəni e, P-dən çıxıram P böl 6-nı. Bu da eləyəcəyin nə? 5P böl 6. Ən kiçiyi budur. Təbii ki, böyləri 2PK dövründən bir təkrarlandığına görə olacaq ən kiçiyi 5P böl 6. 40. N a - b A-dan B-ni çıxanda, A-dan B-ni çıxanda e, A-da olub B-də olmayanları götürürük. Məsələn, B-də 1 var, A-da var, yoxdur. B-də 2 var, A-da var, yoxdur. B-də 3 var, A-da da var, onda 3-ü sildi. 4 var, bəli, 4 də sildi. Nə qaldı A-da onda? A - B oldu nə? 6, 7, 8 və 9. C-yə baxaram. C də, C-ni yazmaq ehtiyacı yoxdur. Burada verilib. İndi. Buların birləşməsini soruş. Birləşməsinin soruşusu bax bununla bunu birləşdirməliyəm. Təbii ki e, bu da bax bərabərdir. Elə buradan yazıram. Hamısını bir yerdə yazmalım. 4-ü götürdüm. Sonra 4-dən sonra 6, 5 var, o da yoxdur. 6 var, götürdüm. 7 götürdüm. İkisində də var. 8 ikisində də var. 1-in götürürəm. 9 hər ikisində var, təbii ki, 1-i götürəcəm. Sonra 11, 12 və salam, bitdi. Sayan soruşur: 1 2 3 4 5 6 7 A bəndi. 41. Deyir ki, qutuda 5 ağ, 3 yaşıl körəcək var. 1-ci sıraqda 1 körəcək çıxarılaraq kənara qoyulur. Budak ki 1-ci sınaq olsun PA. 2-ci sıraqda da daha bir körəcək çıxarılaraq kənara qoyulur. Bu da olsun PB. Həmin kürəciklərin hər ikisinin ağ rəngdə olması adımı, hadisəsinin ehtimalını tap. Biz qayda demişdik. Əgər ehtimalı bir digərindən aslıdsa bu olurdu hasil. İndi gəlin P-anı tapaq. Mənim 8 dənə kürəmim var. 8 dənədən birini götürəcəm. Ümumi ehtimalım 8-dir. 8 dənədən birini götürəcəm. Olacaq nə? A, 8də 5 Oldu 8/5 ağ olması üçün. İndi ikinci ehtimal, məxfi 1-i çıxarıb kənara qoymuşam. 7 dənə daşım qalıb. Ağ olsun deyəsə ağın 1-i götürdüyümüz an nə edirəm? Qalır 4 dənə. Oldu 7-dən 4. İndi bunların hasilini taparam. 8/5 vur 7-də 4. Bununla bu 7 burda 2 qaldı. 2-ni 7-yə 14, 14-də 5. E bənd. Çox hadisənin vuruqları ayır. A kubla -1-i götürərəm. Onlar a kub - 1 Bundan da 2a-nı çıxardaram. 2a-nı çıxarsam, olacaq nə? a-1. Bunu da açaram. Olacaq a-1 a²+a+1-2a a-1. İndi a-1-də hər ikisini ortaq kimi götürəcəm. Olacaq a-1 vurulsun a²+a+1. Bir. bir də üzərinə gəl -2a, yəni çıxcaq. Bu da bərabərdir. Olacaq a-1 Bir dənə artıq müsbət, 2 dənə mənfidir. Bax, burada müsbətdir, bu mənfidir. Olacaq nə? E, a kvadrat - a + 1. Bu da olur cavabında. 43. Kvadratın sahəsini 44% artırdıqda tərəfi neçə faiz artar? Kvadratın sahəsini 44% artırmısansa olub 144%. Bunu da tərəfin kvadratı olmalı idi, nə? ee sahəsi nəyə bərabər idi? Tərəfin kvadratına. 144 nəyin kvadratıdır? 12-nin. E, 12-nin. Normalda tərəfin bir fikirləşirdim. İndi 1 tam, daha doğrusu normalda tərəfin 10 fikirləşirdim ki, baxın gəl daha gözəl olsun deyə belə yazaq aydın olsun. Deməli, bir dənə kvadrat düşünün. Tərəfi 10 olsun, tərəfi 10 olsun. Onda bunun sahəsi olacaq nə? 100. İndi bir də nə kvadrat düşünün. 44%-a artı baxın. Sahəsi olsun 144. Onda tərəfi nə olmalı? 12, 12. 10-dan 12-yə artıb də tərəfinə istəf artıb 12-ni bölərəm ona. Oldu nə? 1.2 D bəndi. 40 3 44. Barzasında köklərin sayını tapın. 2 sin alfa, cosinus alfa. Bu mənə verir sinus 6x = 1 onda 6x bərabərdir sinus 1-i alır 90-da 90 e, + 2πk yəni 360k 360k hər tərəfdə 6-ya bölsəm x bərabər olacaq e, köklərin tabanda dərəcəni yazma daha yaxşıdır çaşmıram e, olacaq 60k indi bu aralığa düşən qiymətlərinə baxaq bu aralıq nədir -π/3-dən π/3-ə yəni -60-la +60 K-ya bir dəfə 1 verərəm. K-ya 1 versəm olacaq 75. Və bu aralığa düşmədi. K-ya 2 verəndə təbii ki düşməyəcək artıq. K-ya 0 verərəm. K-ya 0 versəm olacaq 15 və 15 düşdü aralığa. K-ya -1 verərəm. K-ya -1 verəndə olacaq -60 + 15, olacaq -45. Bu da düşdü aralığa. K-ya -2 verəndə eləyəcək e, 120 - 15-dən də -105 düşmədi. Deməli 2 dən oldu 15-də -45, köklərin sayı da oldu 2 dənə. 45. Funksiyasının təpə nöqtəsinin koordinat başlanğıcından hansı məsafədə yerləşdiyini tap. y = x2 - 6x, 13-ü yazaram 9 + 4 kimi. Bu da olacaq x - 3-ün kvadratı + 4. Onda təpə nöqtəsi oldu 3, 4. Koordinat başlanğıcında 0 0-dır. Bundan məsafəsini necə taparam? 3 - 0-ın kvadratı üzərinə ya 4 - 0-ın kvadratı kök altında. Bu da eləyəcək 9 + 16 kök altında. Bu da elədinə 5. Bu şəkildə taparam. Təbəqə nöqtəsini ya bu şəkildə taparam, mən yazdığım kimi ya da m = -b / 2a ilə taparam. n-i də 4ac - b² / 4a də bu düsturundan tapa bilərik. İkisindən də istifadə edib iki qaydanı çıxdıranda tapa bilər. Deməli, üçbucaq verilib 46-dır. AD 3-dür. DC 2-dir. Bütün sahəsi də 10-dur. Buna S1, buna da S2 deyirəm. S1 bölünsün S2 bərabər 3 bölünsün 2-yə. Onda mən S1-ə 3k deyirəm, S2-yə 2k deyirəm. Bunların toplanca mənə böyüyü verəcək də. Onda hamısını toplayıram. 5k bərabərdir 10-a. k bərabərdir 2-yə. Məndən hansını soruşur? ABD-ni. ABD hansıdır? S1. S1-ə də nə demişdim? 3k. k-nı da tapmışdım. 3*2 6. Cavab oldu 6. 47. Bax, 2 üzərində 0 bərabərdir buna. Onda olacaq loqaritma 3 əsasdan, loqaritma 5 əsasdan x bərabərdir 2 üzərində 0 1 eləyir. İndi 3 üzərində 1 də buna bərabərdir. Olacaq loqarifma 5 əsasdan x da bərabər 3 üzərində 1 üçə. Onda x də bərabərdir 5 üzərində 3 125. Cavab oldu 125. 48. Deməli, baxaram 1-ə. Deyir ki, a-ya daha doğrusu baxaram. k-ya -4 verəndə olacaq nə? E, mənfi -2 mənfi -4 1 2 Skalyar hasil nə idi? -2-ni vurardım 1-ə, -4-ü vurardım 2-yə. Olacaq nə? Eee, -2 - 8 yadı -10. Mənfi -10 hansında var? Eee, birinci də hasil ikis skalyar hasilı, ikincisdə perpendikulyar skalyar hasılı 0 olmalıydı. E, olmadı, deməli bu A nə birə yeddi, nə ikiyə. Paralelliyinə baxaq. Paraleliyin nə idi? Uyğun koordinatların cəmliyidir. Uyğun koordinatları nəyin idi? Cəmli idi. Yəni -2 4 deməmişəm. Hətta cavanı yazaq. -2 -1 2 demişəm də. Yəni -2-ni bölərəm 1-ə, -4-ü bölərəm 2-yə. Görürsüz ikisi də -2-yə bərabərdir. Deməli nədir? Paraleldir. A getdi 3-ə. A-nı sildim. B -2-dir. K-nın yerinə -2 qoyub həmin şeyi yoxlayacam. Gə yoxlayaq. Deməli, burada oldu A. Bunu bildik. A-nı da sildim. İndi B-ni yoxlayacam. -2 -2 1 2. Uyğun koordinatlar -2-ni 1-ə vurdum, -2, -2-ni 2-yə vurdum, oldu -4. Topladım -6 oldu. 1-ə getmədi, 2-yə getmədi. Niyə görə? Hasil 1 də 2-dir, burada -6 alındı. 2-də 0-dır, burada -6 alındı. Deməli, bu heç birinə getmədi. 3-cüyünü yoxlayaq. -2 bölünsün 1 bərabərdir -2 bölünsün 2. Bu bir-birindən bir fərqlidir. Deməli B heç birinə getmədi. C-yə baxıram. K-ya bu dəfə 2 verərəm. İndi K-ya 2 verəndə olacaq -2 2 1 2. Skalyar hasil. -2-ni 1-ə vurdum, -2. 1-i 2-yə vurdum, 2-ni 2-yə vurdum, 4. Üzərinə aldım, 4 bərabər nəyə? 2-yə. Baxın, 2 hansındadır? 1-də. Deməli C getdi 1-ə. C-ni də sildim. Kəsdik 4 verərəm indi. Olacaq -2 4 1 2. Scaler alsın. -2-ni 1-ə vurdum, -2. 2-ni 4-ə vurdum, 800-ə nəy e, oldu nə? 6. 6 də heç birində yoxdur. Deməli bu 1-ə getmədi, 2-yə də getməz, çünki hasil 0 olmalıdır. Y-ə baxaq. -2-ni 1-ə bölərəm, 4-ü də 2-yə bölərəm. Bu eləyir -2, bu digə bu 2 eləyir, bu -2 eləyir, bir-birindən də fərqlidir. Deməli, bu da heç birinə getmədi. Qaldı y. Ye, Y-ni bir dənə də. Y-yə də deməli olacaq nə? -2 1 1 2. Skalyar halsına baxaram. -2-ni 1-ə vurdum, -2-ni 1-ə vurdum, 2 topladım, olduğuna 0. Sıfır. 0-dırsa təbii ki, keçəcək. Deməli, olduğuna y-də getdik ki, 1c2y3a. 49. Yan üzlərinin diaqonalı cəmi 8√2 sm olan kubun tam səthinin sahəsi Baxın bir dənə kub çəkirəm. Hə? Bu olsun bizim kubumuz. Bu bizim kubumuz. Baxın bu bizim kubumuzdusa əgər. Deyir ki yan diaqonalar, bir üzündə nəsədən diaqonal var, 2 dənə. Bunun 4 dənə zuvarı axı. 4 dənə zuvarı axı. Hər üzündə 2 dənə diaqonalı varsa, deməli bunun 8 dənə diaqonalı var. 8 dənə diaqonal, 8 dənə d = 8 kök altı 2. Onda d də bərabərdir kök altında 2. d kök altında 2dirsə bura a'dır, bura da a'dır. Onda axı bizim d'miz nəyə bərabər idi? a kök altı 2yə. D'miz kök altı 2dirsə bərabər a kök altı 2. Kök altındakilər getdi, a bərabər oldu 1-ə. a 1dirsə tərəfi 1dir da onda. Tam səthinin sahəsi nə idi? 6 S tam bərabər idi 6 a kvadrat 6 vürülsün 6 də 1. Bir. 1 kvadrat 1 eləyir. Oldu nə? Cavab 6. 50. B ədədinin 5-də 3 hissəsi 15. B ədədinin 5-də 3 hissəsi 15. Onda bunu çarpaz vursam 3b bölünsün 5 bərabər də 15. Çarpaz vursam 3b bərabər də 15 * 5. 3 ilə 15 getdi qaldı 65. B də bərabər 25. B oldu 25. İndi sonra a ədədinin 3/2 hissəsi 3/2 hissəsi bərabərdir 40. Onda buradan 2a bölünsün 3 bərabərdir 40. 2a bərabərdir 3 vur 40. Daha doğrusu 3 vur 40. Hər də 2-yə bölsəm burada qaldı 20. Onda a da bərabərdir 60. b oldu 25, a oldu 60 b oldu 25 a oldu 60 mənə deyir ki a bölünsün b-ni tap a-sı oldu 60 b-si oldu 25 bərabərdir yuxarını 5-ə bölsəm düşür 12 aşağıını 5-ə bölsəm düşür 5 12-ni də 5-ə böləndə düşür 2 tam 5-də 2 2 tam 5-də 2 bu deyir 2.4 cavab oldu 2.4 51 y = 2x - 6 funksiyasının qrafiki ordinat oxu ilə Konsessor, ordan toxlar ilə arasında qalan fiqurun sahəsini hesabla. Gə birinci bu sistemi quraq. Hətta bunu biraz böyüdüm, daha yaxşı görsəniz. Baxın, indi qururam. Deyir ki, 2x - 6y = 2x - 6. Yəni indi bunun qrafikinə necə qururam? X-a 0 verəndə y olur 6 dağdüz mənfi 6 oldu burada mənfi 6 bax bir nöqtəmiz buradır hətta bunu başqa rənglə göstərəm bax bir nöqtəmiz buradır indi x-ə 0 verdim indi y-ə 0 verəm y-ə 0 verəndə olacaq 2x - 6 = 0 x də bərabərdir 3 oldu bura 3 bu nöqtədə bax buradır bax bura indi buradan bir qrafik keçirsəm Bax, əmələ gələn, əmələ gələn üçbucaq budur. Bax, bu üçbucaqdır. Bu üç düzbucaqlı üçbucaqdır, düz təbii ki. Buranın üç tərəfinin uzunluğu, buranın uzunluğu 6-dır. Niyə görə? Çünki bura qədər 3-dür, bura qədər 6-dırsa, uzunluğu da 6-dır. Şəkilin sahəsi də düzbucaqlı üçbucaqdır. Katetlərdən hansını yarsı 3 vuruq 6 bölü 2. 18 bölü 2 9. Cavab oldu 9. Baxaq 50-yə, indi artıq bunu kiçiltmək lazımdır. 52 Tənliyi həll edəyik. Permutasiyanı necə hesablayırdıq biz? Permutasiya bərabərdir n - 1-də 2 bərabərdir n - 1 faktorial bölünsün n - 1 - 2 faktorial. Üzərinə C-ndən 1 də elə n-dir bərabərdir 26. İndi fikir ver. n - 1 Nə deməkdir? N-1-ə qədər ədədlərin hasilidir. Aşağıda da N-3-dür. Bununla bu ixtisar getsə, yəni də ona açıq yazmırıq. Burdan gəlir, olur nə? N-3 N-2 N-1 aşağı olur nə? N-3-dür. Burdadır. Burdan gəlir, olur nə? N-4 N-3-ə qədər gəlir bu nəvəl var. Bax, bunun əvvəli ilə bunun hamısını getdi. Qaldı nə? N-2 vurulsun n - 1 üzərinə gəl n bərabər 26. İndi bunu vuruq atsam alacaq n kvadrat - n - 2n üzərinəl 2. Üzərinəl n bərabər 26. n kvadrat bu n ilə bu n getdi - 2n 26-n da bu tərəf keçirdim oldu nə 24 bərabərdir 0. Hansı ədədlərin də hasili 2, daha doğrusu hasili -24, cəmi 2? 6 ilə 4, 6 -4 də də 6 * -4 = -24 elə 6 ilə -4 toplayanda deyilir 2. -2-nin əksi yəni. Deməli, n də mənfi olmadığına görə mənfi -4 atıram, qalır nə? 6. Deməli n oldu 6. 53. Funksiyasının qiymətlər çoxluğunda. y = 3 üzərində -2. Bunu biraz aşağıda yazım, daha yaxşı görsəniz. y = 3 üzərində -2. Zənnə görə modulda x - 4. Modul ifadənin ən kiçik qiyməti nədir? 0. Hər zaman modul ifadə 0-dan kiçiy ola bilməsə, ən kiçik qiyməti 0dır. Bu olsa 0. Olacaq nə? 3 üstdə -2. Bu da nə edir? 1/9. Bu x modulun 0-dan başqa bütün qiymətlərində bütün ifadəmiz y-imiz 9-a birdən böy olacaq. Olacaq onda 9-a birdən müsbət sonsuzluğa cavabımız. 54 Deməli, abob abx olarsa, x ədədi natural bölənlərin sayıdır. Gə əvvəlcə abobun nəyin tapaq? Eee, abobun tapaq. Bərabər. 4-ü yazaram 2-nin kvadratı. 6-nı yazaram 2 * 3. 9-u yazaram 3-ün kvadratı, 10-u da yazaram 2 * 5. Bu da bərabər. 2 dənə 2 burada, bir dənə 2 burada, bir dənə 2 burada. Toplamda elədi 4 dənə 2 üzərində 4. Bir dənə 3 burada, bir dənə də 2 dənə 3 burada oldu 3-ün kubu. Bir dənə də 5-in var. Bu oldu mənim A ədədim. İndi B-yə baxaq. 14-ü yazaram 7 * 2. 8-i yazaram 2-nin kubu, 15-i yazaram 3 * 5. Bərabərdir. 2-dən bir dənə, 2-dən 4 dənə 3 bir dənə, 5 bir dənə, 7 bir dənə. Əbob nə edirdi? İçində ortaqlardan ən böyüyünü götürürdü. Onda Əbob AB bərabərdir. Baxaq indi. 2 4 üzərində hər ikisində var. Oldu nə? 254. 3 üzərində 3, 3 3 üzərində 3, bir də 3. Təbii ki, 3 kiçikdirsə, en ortalığı götürməliyəndə 3 birində var. 3-ün kubu ikisində də yoxdur. Bu 3 hər ikisində var. Bir də 5-i götürməlim yəni, hər ikisində var. Vur 5. Və salam, əbovum oldu bu. Məndən natural bölənlərin sayını soruşun. Yerdim qüvvətlərin bir vaya dartdırdım. Bunun qüvvəti 1-dir, bunun qüvvəti 1-dir. Olacaq 4 + 1 4 + yox, 4 yox artıq. Digərinin qüvvəti 1-dir. 1 + 1 1 + 1 = 5 * 2 * 2. Bu da elədik 20 cavab. 55. Radiusu 2 metr, hündürlüyü 6 metr olan çən su ilə dolu çəndən suyun müəyyən hissəsini boşaltdıqdan sonra çənin su ilə dolu hissəsinin hündürlüyü 4 metr oldu. Nəçəsə litr su boşaldılıb? Şəkli əlavə elədim. İndi baxın, deyir ki, bunun hündürlüyü 6-dır. Radiusu da bax, radiusu da 2-dir. Radiusu 2-dir. Çənin deyir ki, müəyyən hissəsi su ilə doludu, müəyyən hissəsi boşalandan sonra dolu hissəsinin hündürlüyü olub 4. Ta ki bax. Bura qədər doludu artıq. Boşaltmışdı əvvəlin. İndi su burdadır. Su burdadır. Bunun da hündürlüyü bu artıq bura 2-dir, bura 4. -dür. Neçə litr su boşaldılıb? Bunu soruşur bizdən bu balaca qarın. Və salam. Baxın bu balaca silindrin, bax bu balaca silindrin həcmini taparıq. Bunun radiusu 2-dir, hündürlüyü də 2-dir. Olacaq nə? E, silindrin həcmini necə tapırıq? V bərabərdir pi r er, kvadrat h. Burada bərabərdir 3 vurulsun 3 vurulsun Daha düzüm 2'dir kvadratı 4. Haşım daha 2'dir. Oldu ne? 24. Cevap oldu 24 ama burada metre değil. Metre değilse bir 24 tondu da yani. Cevap oldu 24 ton. E, 24 ton ama neçen litre boşaltılı deyirse bunu litre çevirmek lazımdır. 24'ü vurursam mine. Olur ne? 24.000 mil litre. Bu qədər izahlar bu qədər. Ümid edirəm bəyəndiniz. PDF-in kanalında yerləşdirəcəm. Əgər e bəyənirsinizsə, abunə olmaqdan unutmayın. Sağ olun, hər birinizə uğurlar.